Bismillahirrahmanirrahim. 11. ders, sərf elminin 11. dersindeyik. Sərfin 5 qaydasının davamı. Əvvəlki dərsdə 3 qayda keçmişdi. İndi isə 4-cü və 5-ci qaydalar keçəcəyik. Əgər təfəələ və ya təfəələ bablarında fə hərfi aşağıdakı 11 hərfdən biri olarsa, 11 hərf bunlardır. Məsələn, tə, sə, dəl, zəl, zə, sin, şin, sad, rad, ta, va hərfləri. Yəni bu 11 hərfdən biri olarsa, yəni fə hərfi. Yəni fə dedikdə yəni birinci kök hərf. Fe'lə artırılmış tə hərfinin fənin cinsinə çevrilərək idğam olunmasına icazə verilir. İdğam, yəni o təşdidli formada işlənməsinə, yəni icazə verilir, yəni caizdir, yəni vacib deyil, yəni icazəlidir. Bu zaman fiilin ilk hərfi təşdidli və sukunlu qaldığına görə əvvəlinə vəsilə həmzəsi gətirilir. Məsələn, burada qeyd edin, tətahara yətətəxəru fiilində bu əməliyyatı icra edərkən deyirsən. Buradakı ta hərfi, yəni fə hərfidir, birinci kök hərfidir və həmsinin qeyd edilən bu 11 hərfdən biridir. Yəni bunu dəyişərək bu cür nədə işlətmək, bu formada da işlətmək olar, yəni çevirib bu cür də işlətmək olar. Məsələn, ittəxəra yəni burada gedən dəyişiklikləri qoyub. Yəni məsələn birinci əsli forması budur. Yəni tətəxəra, yəni bu şəkildə də işlədə bilərsən. Yəni tətəxəra dəyişiklik gedəndə birinci tə hərfi taya çevrilir və iki dənə ta ardıcıl gəldiyinə görə idğam olunur və idğam da olundu, yəni təşdidli oldu. Əvvəli sukunla başladığına görə, çünki bu heç vaxt sözün əvvəli təşdidlə başlaya bilməz. Ona görə əvvəlinə vəsl həmzəsi əlavə edilir. Olur tahara formasını alır. Yəni ittahara, yəni bu yəni tatahara formasında işlətmək olar, ittahara formasında da yəni işlətmək olar. Muzarisi isə yattaharu, həmçinin yəni muzaridə yattaharu formasında olacaq. Həmçinin feildən doğulan isimlər da bunu izləyir. Məsələn, muttahharun ismi məfuludur, muttahhirundakı ismi failidir. Yəni gördüyünüz kimi burada da yəni ta hərfi təşdidli formada işlənib. Yəni tə isə yəni taya çevrilibdir. Məmuru bu şəkildə də işlətmək olardı. Məsələn, muttahharun və ya muttahhirun formasında da işlətmək olar. Əgər iftial babında ayn hərfi yəni bu 5-ci qaydadır. Əgər iftial babında ayn hərfi yuxarıdakı 11 hərfdən biri olarsa, yəni həmin bu 11 hərfdən biri olarsa, fe'lə artırılmış tə hərfi, yəni iftial babındakı həmin bu tə hərfi ayn hərfinin cinsinə çevrilir. Ayn dedikdə yəni ikinci kök hərfi nəzarda tutulub, yəni ikinci kök hərfinin cinsinə çevrilir. Bu zaman tə hərfi sukunlanaraq ayn hərfində idğam olunur. Ayn hərfində idğam olunar və tənin hərəkəsi fəyə nəql olunaraq tənin hərəkəsi fəyə, yəni fə hərfinə, birinci kök hərfinə nəql olunaraq kəsra ilə əvəzlənər. Bu əməliyyatın icrası ixtisamə fiilində belə olur. Məsələn, ixtisamə fiili buradakı sad hərfi ikinci kök hərfidir, yəni ayn hərfidir və qeyd edilən 11 hərfdən biri olduğuna görə yəni burada ixtisamə birinci dəyişiklik burada gedib tə hərfi sad hərfinə çevrilib. Sonra sad hərfi də dedik ki, yəni əsli tə olan həmin hərf
hərəkəsini verir özündən əvvəlki fə hərfinə, yəni birinci kökə. Burada birinci kökün əslində hərəkəsi sükun olmalıydı. Burada çevrildi, oldu fəthə və hərəki ilə olduğuna görə əvvəlindəki vəsil həmzəsi düşür. Və növbəti dəyişiklik, yəni iki dənə sad hərfi ardıcıl gəldiyinə görə təşdidlənir. Və həmçinin dedik ki, yəni o verilən tənin verdiyi hərəkədə kəsrə ilə əvəz olunur. Burada baxmayaraq fəthə verib kəsrəyə çevrilir, olur xissamə. Yəni əsli ixtisamə olan fiil çevrildi, oldu xissamə. Muzaridə isə yaxissumu olacaq. Xissamə yaxissimu. Burada da suallar və çalışmalar verilib. Özünüz həll edərsiniz. Dərs burada sona çatdı. Salamat qalın.